üstündə işləmirlər. Bağlayın çıxıb getdi. Maşallah işləmir. Qarşıları nədər başasın lazım ki, sən işə buraxmır. 15-ci cəmaat nə deməlidir? Mən ayılmışam hər şeydə mən sənin işləmək üçün. Qanunu demək istəyirəm. Balalarımızı öyrədə dolandıraq. Perfektlə mən işləyib qanunu. Qardaş, qanunu işləməyə qoymurlar. Qanunu, qanun işləmək istəyirsən qoymurlar. Bax belə bağlayırlar, məcbur edir ki, get qanunsuz işlə. Qanunda git maaş vermə yazır. Saat 4-dən burda. Ha bu kimin kardeşlərindən çıxıb gedirlər ki, istəmir. Gedir, şirkətə vermir ki. Gecən də oldu. Buyurun zəhmət olmasın. Xahiş edirəm maşınlarınızı çıxarın. Maşın burada yox. Bir dəfə sağ ol. Aran məsafəsini gözləyin. Maskas gəmsin vətəndaş. Xahiş edirəm arxaya keçin. Siz də. Qardaş bir dəfə sağ ol. Xahiş edirəm. Bax bayaq qardaşı sağ ol. Biz qeyri şirkətə bax hamı çıxıb gedir. Şirkət bizə onu 5 gün gecikdirsə, 4 gün gecikdirsə, yəni vermirəm mənlikdir. Polis o işi gəlib mənim üçün həll eləyəcək. Yox, asan xidmətə bizi polis buradan göndərir də. Mən də sizə deyirəm ki, məni orada qəbul elə məsələ. Yox, məni orada qəbul elə məsələ. Polis mənim dalımda dayanır. Nə mənadır? Nə mənadır? Gəl bu şirkətə deyir ki, verməlisən, yox. Gəlmə yazdı. Mən deyir, keçən dəfə qardaş bura deməlisən, nə verməlisən, niyə vermirsən? Var da sizinlə danışılıb ki, şirkətin orada verilsin. Ha qardaş, onlar başlarından dedi. Niyə özünüz şaxtınız özünüz aparın? Şirkətdən mən şirkətdə işləmirəm. Özüm istəyirəm, özüm üçün. Və mən hardan alıram? Keçən dəfə aprel ayının əvvəlindəki aprel əvvəlində olan qısaldı. Ara məsafəsini gözləyin, xahiş edirəm. Bardaq özünüz edirsiniz. Eləmişəm. Mənim qardaşım, yığışaq yenə arxaya gedək. Qaq o yüzə dur. Gidin. Gidin. Mənim qardaşım, sən... Ara qoyaq maşınları, maşınları qoyaq. Bir dəqiqə xahiş edirəm, biz sıxıb qeyriyəm. Gəlin şirkətlərə. Şirkət bizim işimizə baxmasa, biz işimizə baxasa... Baxacaq, baxmayacaq, bir dərək ki, kəlmə dərək. Qarxalı siz qeyb olun, duraq da, biz qeyb durağa verin. Mənim qardaşım, onun hava almır, həyə bunu verib alır, amma vermirlər. Mən nə edəcəm, 100 mark məhət cəlməyəm, 100 mark kimi edəcəm. Kimsə aprel 10-a qədər cərim olubsa desin. Yox, yox, yazmadı. Burada polis olan kişi yazmadı. Mən bunu deyim. Xahiş edirəm. Dağılış. Həmin vaxt polis burada söz verir. Cərim olma. Şəxsən mən sonra söz verir. Gəlin, gəlin, gəlin. Gəlin, gəlin, gəlin. Mən cərim eləyəcəm. Gəlin, gəlin, gəlin. Gəlin, gəlin, gəlin. Bax, indi dəmir gətiriblər, bağlayırlar, düzdür mü? Bəli, bəli. Bu dəmir gətirsə bağlasınlar, keçək hamımız o tərəfə. Bir-bir buraxsınlar da, nə olar? Hamımız biz ailə başçısıyıq. Öyə gəlib bir 10 manatla, 15 manatla bir, gəl bir kərtopu soğanla alaq da bilə. 8 ödəyir, hansı 18-i? 75-55, 120 manat alırdı. 85-55, 85 manat alırdı. 99-33, 83 manat alırdı. Bütün şirkət sən qiymətini verir. 30 manat məndən alırdı. Keçən dəfə, daha idi, 62 manat alırdı. 18 bu idi, 9 bu idi, 30 da oldu. Bu bu günündür. Yo, yo, sağ ol. Yo, başqa məsələ. Sabah özü pis səndən alıb var. Əlavə. Elə olmaz. Şirkət sizinlə keçən yoxsun adam. Qarantinə o yoxsun. Gəlin başqa da Eyni keçirə kim məsələ? Eyni şey. Yolcu var, yol kənarı götürsün. Bu zəhmət olmasa. Keçin zəhmət olmasa. 29 dəqiqə. Çox sağ ol. Dəqiqə.
kömək eləyin. Güzel, çok tanıdın, özü çok yok. Zəhmət olmasa. Boşaldın, bırakıyor, boşaldın. Başlayın, bırakın, boşaldın. Hazır mısın? Mən sənə də başa düşəmirəm. Mən sizə başa düşdüm, laf gedir. Biz də başa düşdük. Sənə gördüm, bax, oradan çıxdım. Müraciət elədi ki, qardaş, yəni işləmir, hal-hazırda fəaliyyət göstərmir. Düzdür? Qardaş, niyə göstərmir? Ayrəs, bu gün iş günündə axı. İş günündə axı bu gün. Sənə başa düşəm, amma niyə işləmir, qardaş? İş günündə, qardaş, dövlət qayı qoyur, maşallah, hər gün. Hər gün işləmir, niyə gün işləmir? Zəhmət olmasa burada saat 5-dən burada gözləyirik. Zəhmət olmasa maska tax qardaş. Maska əldə saxlamayın. Maskanı tax. Bura boşaldı zəhmət olmasa. Bunu niyə vaxtında demirsiniz ki, cəmaət gözləməsin? İş olmayacaq. Əgər iş günü deyilsə vaxtında deyin ki, cəmaət gözləməsin də. Cəmaəti necə ölümə salırsınız? O deyə get şirkətə, şirkət də deyir ki, get fərqlən mən oradan. Mən işləyirəm 75-55. Mesaj göndərək ki, fərqlənməni alın, yalın arayışı verək. Onlar bu söz demək, onlar deyək. Fərqlənməni, fərqlənməni də bunlar bağlı. Şirkət kimi fərqlənməni? Fərqlənməni verir bu şirkət. Şirkət deyək ki, alın, alın, alın buradan fərqlənməni, gəlin arayışı verək. Şirkət nə deyək ki, şirkət bizə bu söz demək. Gəl, bax, indi görürsən, qapını nəfə bağladılar. Həminki qaydada bağladılar, vermədilər. Bax, apel üçün də ödənilmiş, yaxından çək, bax. Mənim də pulum niyə batmalıdır? Sən deyəsən, xoşmasın, qardaş. Sən axıqı, birinci yalan arsın. Yalan da arsın. Qardaş, bunun dövlət rüsumu, birinci səfə alanda 19 manatdır. Saylıqda 63 manatdır, düzsən, düzdür. İndi gecəsən, mən gecədən və getmişəm şirkətə ki, fərqlənmə almaq üçün, onsuz da biləm ki, bura verməyəcəklər. Şirkət də götürür 70-80 manat pul istəyir. Nəyə görə əlavə 70-80 manat pul verməliyik ki? Əlavə 70-80 manat pul istəyir. Fakt ki, amma 9 manatdır dövlət rüsumu. Bunlar xəttin əlaqə salsan, cavab verən var ki, qardaş, dünəndən 10 dəfə zəng eləmişəm. Görürsünüz də göz qapalı. Nəbim tezlərindən burada. Qardaş, şirkətin marabotu 80-90 manat pul alır hələ. Elə də. O qiymət söhbətdən bizi qatmıyor. Sizi qatmıram, olanı deyirəm. Burayla daha çox deyir ki, gəlsinlər, biz özümüz verək. Bəs onlar da əlavə pul alırlar. Burada 40 manatın şirkət 90 manatı istəyir. Səbəb nədir? 9 manatda ikinci səfə almaq üçün 9 manatı. Şirkətin burayla gəlsin, 80 manatı istəyir. Boşaldım. Gəl çıxı, gəl çıxı, gəl çıxı. Zəhmət olmasın.